Mən Ali Başkomandan olsaydım, axıra kimi gedəcəkdi ordumuz. Daha o iki dənə raket attı, Putin qorxutdu, istədiyi o kapitulyasiya bəhanəsini ortaya saldılar. Elə kapitulyasiyanı İlham Əliyev özü imzalayıb. Paşinyan and olsun Allah, nə kapitulyasiya, nə zaten imza atmayıbdı. Yalan söhbətdir. Mən deyirəm sizə, yalan söhbətdir. Kapitulyasiyanı bilməyən adamlar var, kapitulyasiya salıb ortaya. Bədbəx oğlu bədbəx, tarix, dünya tarixində kapitulyasiya imzalayan hər hansısa bir xan, padşah, çar ən azından 5 il, 10 il özünə gələ bilməyibdi. Və kapitulyasiya imzalayan bütün şərtlərinə razı olur. Döyüşdə çəkilən xərc, nə bilim nələr, nələr, bütün şərtlərinə razı olur. Və bir ən azı 5 il, 10 il kəm gözdən baxa bilmir. Əzizən vətənlərim, dəyərli soydaşlarım, gündə bizim əsgərimizi şəhid edirlər, gündə yaralanma, gündə sərhədimiz geri çəkirlər, gündə hədə, gündə qorxu, gündə silah texnikanın daşınması, canlı qüvvənin Qarabağa daşınması. Bunun qadın alı nəyi kapitulyasiyadır? Qardaş, bir həftə ordumuzu dayandırmasaydılar, kameralarda görürdünüz də çəkilişlər. Bütün 10 minlərlə 25 min əsgər var idi. Hamısı gedirdi. Silahını atıb gedirdilər. Düzdür mü? Düzdür. Yalandan vertolyot. Vertolyot vurulubdu. Qardaş, vertolyotu özləri vurub ruslar. Ya bizim içimizdə rus ajanları vurdurub. Vertolyotun enkazı deyirlərdi. O vurulmuşu yerə düşməmiş. Ceyhun Bayramov çıxıb üzr istəyir. Bu aydı onun nəticəsidir ki, elə siz özünüzün danışığınız, əməlləriniz idi bu.